polkovnik leytenant Kartyan olmalı. Savaş hayatı. Tayin olmuş yerlere attım la. Marş! Leytenant Paşa, Leytenant Paşa. Sana polkovnik Leytenant Kaftem anladım. Öz yerlerini dağıtın da. Marş! Thank you.
Respublikasının daxili işlə oğlunun arasında güc çox növçülü yarışmasında komandalar üzrə birinci yeri tutmuş daxili qoşunlar komandası təltif edilir. Komandanın kapitanı kapitan Məmmədov Amir. Bax! Mən Məmmədov Amit Məzahir oğlu, 17 yanvar 1983-cü ildə Naxçıvan şəhərində anadan olmuşam. Hərbi olan marağım daha uşaq vaxtlarından başlamışdır. Hərbi olan marağımın əsas səbəbləri də vardı ki, mən özümü dərk etməyə başladığım vaxt Qarabağ döyüşləri gedirdi. Hansı ki, müharibənin ağrılı acılı nəticələri televiziya verilişlərində baxanda, radioda qulaq asanda, və ən əsası qapı qonşumuz Şəhid Azər Tağıyevin nəşi gələn gün anaların ürək dağlayan ah naləsini mən görəndə özümə söz verdim ki, hərbiçi olacağam. Bu vətənin, bu torpağın keşiyində daim dayanacağam deyə özümə söz verdim. 2004-cü ildə ali təhsilimi başa vurduqdan sonra həqiqi hərbi xidmətə yolası yollandım. Və hərbi xidmətdə olduğum vaxtı da bunu daha da dərk etdim ki, mən hərbiçi olmalıyam. Çox hissəsi ərazidə, idman zalında, maniyələr zolağında, idman şəhərcində keçir. Günün bir neçə saatini otaqda, yəni xidmət otağında keçirirəm ki, burada olmağımın da səbəbi aylıq sənədlərimlə bağlıdır, yarışların sənədləri ilə bağlıdır, təhlükəsizlik tədbirlərin, sənədlərin çıxarılmasıdır, yarışın əmridir, planıdır, bunlar hamısı çıxarılır. Əlavə olaraq məşğələ cədvəllərlə cədvəlləri hazırlanır, plan konspektlər tutulur. Zabit Kizir müddətən artıq xidmət edən hərbi qulluqçuların yaş qrupları ilə ayrı-ayrı jurnalları vardır ki, onlarla da məşğələ vaxtı jurnallarında hər ayın sonunda məqbullar qəbul olunur və keçirilən məşğələlər üzrə onlardan məqbullar qəbul olunur, onların qiymətləri qeyd olunur. İxtisasım bədən tərbiyəsi və idman müəllimidir. Mən çətin və şərəfli olan hər peşəsini seçdim. Uşaqlıq illərindən ürəyimdə qalan arzumu 2006-cı ilin dekabr ayında həyata keçirdim. Və 2006-cı ildə daxili qoşunlarda xüsustəyinatlı dəstədə Əlbəyxə döyüş sürət təlimatçı vəzifəsində Əlbəyxə döyüş sürət təlimatçı kimi başladım. Bir neçə il sonra xüsusən həmlə qrupunun komandiri vəzifəsində işləməyə başladı. Xüsustəyin atlı dəstə işləyərkən onun nə qədər çətin və məsuliyyətli olduğunu dərk edirdim. Və bunun üçün mütəmadi olaraq əyani vəsaitlərdən istifadə edirdim. Çünki tabiəçiliyimdə müəyyən sayda hərbi qulluqçular vardı. Özüm öyrənirdim ki, onları da öyrədim. Xüsustəyin atlı dəstə adından da məlum olduğu kimi xüsustəyinatlılarla, xüsusi təlimlər və məşğələlər
təşkil olunub keçirilirdi. Və bunlardan əsası da çöl, meşə, dağ, bina, mağara əməliyyatlarıdır ki, onlardan silahlı cinayətkarın axtarılması, tutulması və zərərsizləşdirilməsi idi. Və bununla yanaşı, hansı ki, sadaladığımız əməliyyatlar ki var, bununla yanaşı Xüsusən Atlı dəstənin hərbi qulluqçuları ilə mütəmadi olaraq əlbəyaxı döyüş üzrə məşğələlər planlaşdırılıb keçirilirdi. Mənim üçün sevindirici haldır ki, 2012-ci ilin mart ayında ilkin leytenant hərbi rütbəsini aldım. Rütbəni aldıqdan bir il sonra, 2013-cü ilin mart ayında Qərargahda fiziki hazırlıq və idman rəisi vəzifəsinə təyin olundu. Tutduğum vəzifənin çətin və məsuliyyətli olduğunu hər zaman dərk edirdim. Və bunun üçün mütəmadi olaraq hərbi hissənin şəxsiyyəti ilə məşğələlər planlaşdırılıb keçirilirdi. Cəhdlik, dözümlülük, çevişlik kimi vərdişlərin aşılanması üçün daim şəxsiyyətlə əlavə tədbirlər planlaşdırılıb keçirilirdi. Çox sevdi bizi zaman Necə şəhid getdi qurban Sinəsinə sipər olar İki dəstək möhkəm dayan, möhkəm dayan Sinəsinə sipər olar İki dəstək möhkəm dayan, möhkəm dayan Yağsa dol yazandan keç, yazandan keç İki yoldan biri ses, biri ses Üçüncü ilin mart ayından hərbi hissədə fiziki hazırlıq və idman rəisi vəzifəsində təyin olunmuşam və təyin olunduğum gündən etibarən birinci növbədə çalışmışam hərbi hissədə müxtəlif idman növləri üzrə komandaların tərkiblərini müəyyənləşdirib, yığma komandaları düzəltmək. Bu yığma komandaların mütəmadi olaraq təlim məşq toplanışları keçirilir və bunlarla istər Naxçıvan Muxtar Respublikasında, istərsə də Bakı şəhərində keçirilən yarışlarda hərbi hissənin adını daim yüksəklərə qaldırır. Hərbi hissənin yığma komandaları bu son 6 il ərzində bir çox uğurlara imza atıblar ki, bunlardan da ən axırıncı fevral ayında keçirilən güc çox növçülü üzrə yarışda Əlahiddə Ümumi Qoşun Ordu'da, Daxili İşlər Nazirliyində və Bakı şəhərində keçirilən hər üç yarışdan ümumilikdə 18 medal qazanılmışdır ki, bunlardan 9-u qızıl, 4-ü gümüş, 5-i bürünc medal olmaqla. Və bugünkü gündə bizim qarşımızda bir çox tədbirlər planı əsasən bir çox yarışlar durur ki, onlara da hazırlıq 1-2 ay olar ki, başlamış hazırlıqlara. Bizə göstərilən bu qayğıya görə istər idmançıların
müxtəlif növ yarışlarda iştirakına şərait yaradılmasına görə mən dövlətimizə dərin minnətdarlığımı bildirirəm öz adımdan, idmançılar adından. Bildiyimiz kimi Naxçıvan blokada şəraitindədir. Yəni, hər an bizi təhlükə gözləyir. Ona görə hərbiçilərimiz yüksək səviyyədə hazırlaşmalılar. Mən də bu sayədə çalışıram ki, idmançılarımızı fiziki cəhətdən dözümlüklərini artıraq. Tək silahla deyil, biz çalışırıq ki, idmançılara əlbəyaxıdır müxtəlif növlər üzrə hazırlaşdıraq, fiziki dözümlüyünü artıraq və bunların içində əlbəyaxıdır döyüş gedir ki, əsas müharibə şəraitində silah olmasa belə əlbəyaxa döyüş vaxtı düşmənə layiqincə cavab verməsi üçün yəni bu yarışlar keçirilir, idmançılar hazırlanır. Gələ! Gələ, gəl! Gəl, mərkəzə! Sənə qaptan, sizlərin ərtəb sən xüsusamda qorxub üstə hazırlıqdan əlbəyaxa döyüşü üzülmüşdür. Qorxun elemanı ciddi alır. Azad! Azad! Hərbi hissədə bu təlimlərlə yanaşı bir çox idman növləri üzrə qruplar da yaradılıb ki, yığma komandalar yaradılıb. Bunlardan nümunə üçün güc çox növçülü üzrə yığma komanda nümunə gətirə bilərəm ki, ötən illər ərzində bir çox uğurlarımız olub ki, bunu saymaqla qutarmaz. Əsas 2019-cu ilin fevral ayında 3 yarışda iştirak edib hərbi hissənin yığma komandası və bu yarışlardan 9 qızıl, 4 gümüş, 5 bürünc medal olmaqla ümumilikdə 18 medal hərbi hissə gətiriblər. Bu qazanılan nailiyyətlərin hərbi hissənin şəxsiyyətinin qarşısında işıqlandırılması hərbi hissədə idmanın və fiziki hazırlığın inkişafına daha da zəmin yaradır. Hərbi hissədə bu yığma komandaların yarışlarda iştirakı, əldə etdikləri nailiyyətlər məni çox qürurlandırır. Ona görə bu komandalara birbaşa rəhbərlik özüm edirəm. Bunların qazandıqları hər bir uğur mənim üçün böyük bir nailiyyətdir. Hal-hazırda gördüyünüz, yəni durduğumuz bu yer Karol şəhərciyidir. Karol şəhərciyində Karol nəfərlərinin hazırlanması üçün əlbəyaxa döyüş üzrə müəyyən sayda alətlər hazırlanıb. Gündəlik olaraq təlimat məşqlərində Karol nəfərləri burada süngü bıçaqlı alətlərdən hamısına istifadə edirlər. Hərbi hissədə maddi tədris bazasının yenilənməsi ilə hərbi hissədə fiziki hazırlığın inkişafına daha da təkan verdi. Hərbi hissədə idman şəhərci maneələr zolağı fəaliyyət göstərir. Gündəlik olaraq fiziki hazırlığın məşğələ sahib vaxtlarında şəxsiyyət idman şəhərci ilə futbol meydançasından, voleybol meydançasından, maneələr zolağından mütəmadi olaraq istifadə edirlər. Hərbi hissədə mənim üçün yadda qalan ən maraqlı hadisələrdən biri də 2007-ci ilin iyun ayında zoğalı bereti qazanmağım idi. Zoğalı bereti qazanmaq, yəni mən arzu eləyərdim ki, hər bir kəsə nəsib olsun. Çünki onu daşımağın özü böyük bir şərəfdir.
onu qazanmaq elə də asan deyil. 3 gün müddətində müəyyən sayda orada imtahanlar götürülür. Hansı ki, bunların içində cəldlik, çeviklik, əsasən psixoloji cəhətdən qarşıya çıxan bütün maneələri məhv etmək. Yəni, zoğalı beretin qazanmaq mənim üçün böyük qürur hissidir. Bu zoğalı bereti xüsustəyinatlı dəstədə qrup komandiri vəzifəsində işləyərkən imtahanlara cəlb olundum. Hansı ki, bayaq sadıladığım kimi xüsustəyinatlı dəstənin şəxsi heyəti zoğalı beretin daşınması üçün müəyyən sayda imtahanlar verir. Və mən də qrup komandiri vəzifəsində işləyərkən bu imtahanları verdim 3 gün müddətində. O zoğalı beretin daim daşınması üçün hər il imtahanlar verilir. Yekun imtahanlar, hansı ki hərbi hissə yekun yoxlamaya cəlb olunur. Yekun yoxlamada qiymətlər əla və yaxşı olmalıdır. Əgər qiymətlər aşağıdırsa hər hansı bir imtahandan, zoğalı beret dərhal əlindən alınır. Xüsustəyinatlı dəstədə qrup komandiri işləyərkən, yəni orada təlimlərdə istifadə elədiyimiz bütün nə vardısa, yəni beret, daşıyıcı nişanlarından tutmuş hər bir şeyi yadigar olaraq saxlayıram. Çünki onları hər dəfə baxanda mən böyük qürur hissi duyuram. Mən bugün qürur hissi ilə deyirəm ki, mən hərbiçiyəm. Sərhəd qoşunlarında, Əlaiddin qoşun orduda və digər sahələrdə mənim kimi yüzlərlə, minlərlə mərd, igid, vətənpərvər hərbiçilər var. Mən fəxr edirəm ki, daxili qoşunlarda xidmət edirəm. Mərkəzə. Cənab polkovnik leytenant, briqadanın şəxsi heyəti axşam yerinə düzülür. Mərzə etdi, hərbi hissə komandirinin tərbiyə sözlə müavinə bazı kapitan Seydov. Hazır. Hazır. Qurba komandirləri, şəxsi heyəti təlimatlandırır. Zəhmətkeş boş deyib ki. Hikmətini göstər məndə. Gəl olmuşum. Bir bazen başım gelmez.
Yaşlarına bir qoymaram. Onun yanı soğan qaldı. Taxta deyil mi, Əli? Soğan şəxsidir. Ama ona bir o qədər zəhmət sənəb olur. Sadəcə olaraq, gündürürsən, 100-100 gündən sonra kimin dəlir. Sulama sistemi bir yay vaxtı, hər dəqiqə sulamasına baxacaq, diqqət edəyəsən ki... Mənim əsas işim hərbiçi ailəsi olmaqdır. Həyatımın böyük bir hissəsi. Hərbiçi ailəsi olmaqdır, mənim həyat yoldaşım hərbiçidir. Hərbiçi ailəsi olmaq nə qədər qürur vericidirsə, o qədər də məsuliyyətlidir və çox çətindir. Yəni, ailə qurmamışdan əvvəl düzdür, mən bilirdim bir hərbiçi ilə ailə qururam. Çətinliyin haradasa eşitmişdim, amma bu qədər çətin olacağını yəni, mən bilmirdim. Bunu yaşaya-yaşaya, bu 10 il ərzində mən nə qədər ağır, çətin, nə qədər məsuliyyətli olduğunu gördüm və yəqin ki, hələ görəcəm də. Hərbiçi ilə ailəli olmaq, yəni onun ayrıca bir çətinliyi var, həm məsuliyyəti var. Yoldaşım vaxtında iş rejimi fərqlidir. Hər gün eyni vaxtda işə gedib, eyni vaxtda gəlmir. Yəni, biz hansısa gün onu saat 7-də məsələn gözləyiriksə, saat 10-da da gələ bilər, 11-də də gələ bilər. Və yaxud da bizim harasa uşaqlarla bağlı bir planımız ola bilər ki, biz saat 7-də gözləyirik, saat yarım saat gecikir, uşaqlar pəncərənin qabağındadırlar, uşaqlar balkondadırlar, gözümüz yoldadır. Amma sizə deyim ki, biz qürurlanırıq, uşaqlar da, mən də. Çox fərəhlənirik ki, atamız, ailəm, başçımız bizi qorumaq üçün oradadır. Ölkəmizi, xalqımızı qorumaq üçün iş başındadır. Və ona görə də bütün bu çətinliklər bir anda onu fikirləşəndə bizim yadımızdan çıxır, elə bir arxada qalır. 10 il müddətində, deyim ki, sizə ən çox, ən çətin olan vaxtlar və ən qürur verici, fərəhləndirici vaxtlar əlbəttə, yoldaşımın xidməti vəzifələrini yerinə yetirərkən, evdən kənarda olduğu günlərlə evə gəlmədiyi və vətənin keşiyində durduğu günlər olmuşdu. Həmin vaxtlarda biz çox darıxırdıq. Günlər bizim üçün keçmirdi, saymaqla bitmirdi. Amma ki, buna baxmayaraq yenə də onun harada olduğunu düşünəndə və nə iş üçün orada olduğunu düşünəndə artıq bu darıxmaq da keçirdi. Mən bugün qürurla sizə söyləyirəm. Mən çox fəxr edirəm ki, mən hərbiçi yoldaşıyam. Səhər evdən çıxanda uşaqlar necə forma ilə ataların yola salırlar, qaydanda da həmçinin forma ilə qarşılayırlar. Forma mənindən çıxarsanda uşaqlar üçün daim hərbiçiyəm, vətən keşiyində duran bir atayam. Əsasən, iş vaxtından sonra övladlarıma vaxt sərf eləməyi sevirəm, əsasən də oğluma. Bəlkə də oğlum bu hərbi ixtisasını seçməyə bilər, öz ixtisası üzrə işlərini qura bilər. Amma mən həmişə çalışıram ki, oğlum vətən, millət, xalq sevgisi ilə böyüsün, vətəninə, millətinə layiqli övlad olsun. Bura Naxçıvan şəhəridir, yarışda, ata yarışlarında. Bəraberdir. Burada Türkiyədir, Ərzurumda. Ata da burada yarışlarında. Bu deyil ata. Atan əskəri şəkillərdir. Bu, bu atanın 2007-ci ildə ilk dəfə aldığı beret, zoğalı beretdir. Ata onun vaxtı qazanmışdır. Ata, haftadan şeir edəmişim. 5 almışsan, hansı şeir edəmişsən? Evi çiz. Denə ata qulaq asın görə. Evi çiz, sən mənim, sən yurdum, yuvam əsdə, məsənim, sən anam, mən vətənimdir. Aylar mı üçün insanlar, Azərbaycan, Azərbaycan. Afərin oğlum, afərin. Dövlətimizin diqqət və qayğısız nəticəsində, sayəsində biz 2015-ci ildən artıq bu xidməti evdə yaşayırıq. Gördüyünüz kimi, hər cür şəraitdir, hər bir mebellə təchiz olunmuş evlər çox rahatdır. Hərbiçilərə göstərilən qayğıdır. Həyatda oturub istirahat eləmək üçün güşələr var. Bundan başqa mən xüsusilə işləyən qadın olaraq qeyd eləmək istəyirəm ki, avtobus servisi xidmətimiz
var ki, bu səhər uşaqları məktəbə, bağçaya aparırlar. Axşam çağı, günorta məktəbdən, bağçadan uşaqları gətirirlər evə. Yəni, mən işləyən qadın olaraq bu mənim üçün çox-çox üstünlükdür. Hərbçi ailələrinə yaradılan bu şəraitə görə dövlətimizə dərin təşəkkürümü bildirirəm.